Salam hörmətli abituriyentlər. Bugün 9 imtahana, yəni 5 aprel 9-cu sinifin imtahanı olub. Suallara baxaq. İlk sualdan başlayaq. Hər kəsə vurur. Birinci. Deyir ki, kubun neçə tili var? Sadə sual idi. Kubun 12 tili var idi. Bu bilinirdi. 30-dan 36-nın əbobu buna 6 vurulsun, 5 bunu da 6 vurulsun, 6 yazsaq, hər birinin ortaq olan 6-nı çölə çıxarsaq, qalar əbob 5 və 6. Bu da bunların əbobu qarşı sədədə olduğu üçün 1-dir. 6 vur 1, 6. Doğru cavab A variantı olacaq. Növbəti sualda deyir ki, yalnız Həsən və Əli və Vüqarın olduğu bir yarışmada Həsən qazanma ehtimalı, Vüqarın qazanma ehtimalının 7 misli. Deməli, Həsən, Əli və Vüqar desək, deyir ki, Həsənin qazanma ehtimalı Vüqarın qazanma ehtimalının 7 mislidir. Onda Vüqarın qazanma ehtimalı x-dirsə, Həsənin qazanma ehtimalı 7x-dir. Əlinin qazanma ehtimalının 2 mislidir. Həsənin qazanma ehtimalı 50-nin. Onda 50-də də 3/5x-dir. Bu hadisənin ümumi baş vermə ehtimalı hər zaman 1 idi. Bunların cəmi 11/5x bərabərdir 1-ə, x bərabərdir 1/11/5-ə, bu da 2/23 eləyəcək. Bizdə nəyi soruşur? 50-nin qazanma ehtimalı, yəni 23-də 2-nin 3/5-ə, yəni 7/2-yə hasili. 2-lər ixtisar geçsə, məxrəcdə 23, surətdə 7. 23-də 7 C variantı. 30 hektar əkin sayısı artırılıb 42 hektar oldu. Əkin sayısı neçə faiz artdı? 30 hektar 100%'dir. Əkin sayısı 12 hektar artıbsa, həmin o 12 hektarda x faizlidir yəni. Buradan x-i tapanda 12-ni 100'ə vurub 30'a bölərəm, sıfırlar gedər, 120'ni 3'ə böləndə 40 faizdir. Doğru cavab E variantı. 61-ci sualda ordinatı 3'dür, ordinat y-dir. Y-in yerinə 3 yazsaq, apsisi soruşur. 5x çıx 17, 5x bərabər olar buradan 20'yə, x də bərabər olar 4'ə. Doğru cavab Y variantı. Qanun hansı ən böyük qiymətində cəmi düzgün kəsirdir deyir. Bu birinci kəsirimiz bizim belə deyək də, bu ifadənin cəmi ümumiyyətcə 0,4 plus k. Burada da k plus 4. Belə bir şey olacaqmış olur. Bu da yazılanda, yəni necə yazılır? Buradakı ədədin sayı 9, 0, 90'da bu ədədin özü çıxısın çöldə duran. Bu cürdə yazılır. K-nın qiymətini baxan kimi 4 tapa bilərdik. Və yaxud biz yazsaq 4K, bu ifadə 90'da ədədin özü 4K, çıx çöldə duran ədəd 4. Bu K 4, çıx çöldə duran K. Bu da bərabərdir 90'da 4K 40 plus K çıx 4. K4 də 10K plus 4 çıx K yazsaq. Buradakı bu K'lar və bu 4'lər islah gedər. Qalar 10K plus 40 bölünsün 90. Bunun düzgün kəsir olması üçün 10K plus 40 90'dan kiçik olmalıdır. 10K o zaman 50'dən kiçik olmalıdır. K da 5'dən kiçik olmalıdır. 5'dən kiçik kəsirimiz 4 olacaq. Doğru cavab. Y bərabərdir 2x. Y bərabərdir 2x. 5x plus y bərabər 21 tənəliklər sistemini həll edin. Y-in yerinə 2x yazsam, 5x plus 2x bərabərdir 21, 7x bərabərdir 21, x bərabərdir 3. X-in qiymətini 3 tapdımsa, yerinə yazıb y-i tapsam, o da olar 6. Doğru cavab 3, 6 olacaq. Dairənin radiusu 5 dəfə artarsa sahəsi necə dəyişər? Dairənin sahəsi pi r kvadratıdır. 5'in kvadratı yəni 25 dəfə artar. Doğru cavab 25 olar. 65-ci sualda A 4'də 1'dir. Eyni əsasdan vuranda üstlər toplanar, 3/4A olar. Bu da 3/4 vur. A'nın qiyməti 4'də 1'dir. Bu da 3/1. Yəni doğru cavab 3 olar. Burada 25'dən kök 5 çıxar, 2 vur 5. 16'dan kök 4 çıxar, 9'dan da kök 3 çıxar. Yəni 10 çıx 4 plus 6. Bu da 16 çıx 4, yəni 12 verər.
67-ci sualda çarpaz vursaq, mənfi 3x bərabərdir 12-ni 4-ə vursam 48, hər tərəf mənfi 3-ə bölsəm x bərabərdir mənfi 16. Doğru cavab A variantı olar. Gəldik 68-ci suala. Düz xəttdən 4 sm məsafədə. Əslində bu biraz 9-cu siniflərlə müqayisədə, yəni mail anlayışına onlar biraz az istifadə edirlər. Amma yenə də hər ehtimala qarşı baxaq bu suala. Yəni 9-da mail anlayışından bir o qədər çox istifadə olunur. Düz bucaqlı, üst bucaqda olur. Düz xəttdən deyir ki 4 sm məsafədə. Nöqtə buradadır. Buradan bura qədər olan məsafə 4-dür. Uzunluğu 5 sm olan maillər çəkilmişdir. Bu 5'dir. Bu da məsafədir. Bura 5, bura 4 ise Pifagora görə bura nə qədər olacaqdır? 3. Bura 5, bura 4 ise bura nə qədər olacaqdır? 3. O zaman buradan bura qədər olan məsafə 6. Doğru cavab D variantı olacaqdır. 69-cu sual. Əbobu 5 verib, AB hasılı 75 verib, A plus B'ni soruşur. Ne dedik biz burada? Əbobun 5 olması, hər birinin 5'e bölünməsi. Yəni A'ya 5x, B'ye də 5y deyildik. Və gətirib burada nəzərə alırdıq. 5'i 5'e vursam 25, xy bərabərdir 75'e. Xy də bərabərdir 3'e. Xy 3 ise 3'ü 1 vur 3 kimi yaza bilərəm yalnız. O zaman x'a 1, y'e 3 ya da tam tərsini də deyə bilərsən. X'a 3, y'e 1. Onda A olur 5 vur 1, 5. B olur 5 vur 3, 15. Ve bunların da cəmi 20. Doğru cevap 20 olacaq. 70-ci sual. 70-ci sualda birinci müxtəsər vurma düsturudur. Kvadratlar fərqi 4x kvadratı çıx 1'dir. Bu birisini də vurub atsam 4x x'e vursam 4x kvadratı mənfi 4x'i mənfi 3'e vuranda müsbət 12x bərabər 35. Bunlar islah gedər. 12x bu mənfi bir sağa keçsə 36 olsa x'in qiyməti 3 olar. Doğru cavab C variantı yəqin ki 3 olan variant olacaq. 71 yəni çox sadə bir sualdır. AC məsafəsini bizə verib 7, SB məsafəsini 14, məndən AB'ni soruşur. 7 ilə 14'ün cəmi 21. Doğru cavab D variantı olar. 72. Bucaq B bucaq D'ye bərabərdir. Bu bucağa alfa desək, bu bucaqda olur alfa. Qarşılıqlı bucaqlar olduğu için bunları beta desək, bu bucaqda gamma, bu bucaqda olur gamma. Oxşarlığa görə yazılacaq. AB OS'ye bərabərdir 6'dır. AB burada 6'dır. OS burada 6'dır. Və AO 5'dir. AO'nun uzunluğu burada 5'dir. Bizdən SD'nin uzunluğunu soruşur. X. Beta bucağının qarşısında duran x'in, keçsək burada beta'nın qarşısında duran 6'ya nisbəti bərabərdir. Burada alfanın qarşısında duran 6'nın, burada alfanın qarşısında duran 5'e nisbəti. Çarpaz vursam 5x bərabərdir 36'ya, x bərabərdir 7 onda 2'ye. Sağ ol, gəl. 7 onda 2'ye. Doğru cavab 7 onda 2 olacaq. 73-cü sualda hər tərəfi biz 3 minus kök 10'a bölürük. Ama bir şey var. Bizim böldüğümüz 3 minus kök 10 işarəcə necədədir? Mənfidir. Bərabərliyin hər tərəfini mənfiyə böldüyün üçün işarə dəyişəcək. 5 onda 5. Və bu şərt ödəyən x'in ən kiçik tam qiyməti neçə olmalıdır? 6 olmalıdır. Və bəzən abituriyent deyir ki, bəzi şahidlər x kiçikdir 5 onda 5. Yəni tamam bunu almısan. Ax bu şərtin ən kiçik qiymətini sən tapa bilməzsən. Yəni 5 onda 5'dən kiçik ədəd hansı ədəddir bilinmir bu uşaqlar. Ona görə doğru cavabımız burada 6 olacaq. Diqqətli olmaq lazımdır. 74-cü sual. 74-cü sualda deyir ki, A birləşmə B-nin 4 misli. A fərq B-nin. A fərq B burada. Bunun 4 misli. 4 vurulsun 2x plus 8 bərabərdir. A birləşmə B. Birləşmə nədir? Hamısının cəmi. Baxın 2x, 3x, 4x. Bunların cəmini x eləyəcək 9x. Üstə gəl. 8, 1, 5. Bunların cəmi 9'dan da 5'in cəmi 9'dan 5, 14. Buradan
4-2'nin 8x plus 32 bərabərdir 9x plus 14 yazsam, bunu sağa keçirsəm x, 32'den de 14 çıxsam 18. X'in qiymətini 18 aldım. Məndən nəyi soruşur? B fərqanı. B fərqanı da budur axı. 4x plus 5. 4 vurulsun 18 plus 5. 72. Üzerine de 5'in gəlsək 77. Doğru cevabımız 77 olacaq. Növbəti 75-ci sual. 75-ci sualda 4 vur 12 üstü n'i yazıram. Burada 3 üstü n. Üstler o halda çıxılar ki bölünsün 3 üstü 1 olsun. Bunu da 2 üstü 2n vur 2 üstü 1 yazın. Bu 4 vur 12 üstü n. 3 üstü n. 2 üstü 2 4 deməkdir. 4 üstü n vur 2. Məxrəcin məxrəci də hər zaman qalxır surətə. Bu 3 üstü n'i 4 üstü n'e vuranda 12 üstü n eləyər. Bunlar gedər ixtisara. 4 üçün 12 olar. 2'ye de bölərəm 6 olar. 76-cı sual. Diqqətli olmaq lazımdır 76-cı sualda. Yəni çətin bir sual deyil. Bəli. Yəni AM mesafesi 12'dir. AB mesafesi 6'dır. Bu perpendikular değildir. O zaman bu bucağımız neçə dərəcə olacaqdı həmən dəqiqə? 30 dərəcə. Çünki 30'un qarşısındakı katet betonumuzun yarısıdır. Bu 90, bu 30 ise bura nə qədərdir? 60. Bu 90'da 60'ı buradadırsa burada ne kadar kalacak? 30'u. Bu 90'dı. Bura 30'dusa bura ne kadar kalacak? 60. A, D, M bucağını soruşur. 60 derece. Yazacaqsa 77-ci sualı uşaqlar. Biz dünənləri baxmışdıq. Dünən Yesrağa gün buna ait bir sual var idi. Baxın, deyirdi burada Rəhim birinci gün kitabın 40%'ını, ikinci gün qalanın sözünü demədiyi için ümumi faiz 100% götürdük. 40%'ını çıxdıq. Bir de 5%'ını, 45%'ını çıxdıq. Bəli, dedik neçə faiz? 55%. Dedik ki 55%'i nə qədərdir deyir? 110'dur. Kitabın özü ümumi 100%'dir. 100%'i da x'dir. Buradan da x'i tapanda bunun ikimisi, bununla ikimisi deyəsən 200 olur. Doğru cevap burada 200 olacaq. Bu 77-ci, növbəti 78. Dünən baxdığımız sual. 6-cı gün biz 11'ə 9'larla bir sınav var idi. O sınavdan bir suala baxmışdıq. 78-ci sual yadınızdadır. 78-ci sual. Hətta cavab 43 olmuşdu. Bir şahit sual vermişdi bunu bizə. Cavab orada 43 idi. Bəli, sabah şeydə var idi. WhatsApp grubumuzda var idi bu sualın fərqi. Sadəcə burada 85'in yerine 99 idi orada sualda. Deməli, ümumi yol nə qədərdir deyirdi? 85 idi deyirdi. 85 ağac əkilib daha doğrusu. A buradaydı, C buradaydı, B də buradaydı. Və nisbət 3'ün 4'ə nisbəti. Bura 3x, bura 4x deyirdik. 7x bərabərdir 84'ə deyirdik. Bir vahid az ağac sayında. X bərabərdir neçəyə? 12'yə. O zaman AC neçə olur? 36 və üzərinə o biri gəlirik. C neçənci ağac olacaq artıq? 37-ci ağac olacaq. Biz bu suala dünənlər 6-cı gün uşaqlarla sırf bu sualın özünə baxmışdıq. Gəldik 79-cu suala. 79-cu sual. 79-cu sualda nədir? İki bucağının tənböləni trapesiyanı iki oxşar üç bucağa ayırır. İxtiyarı bir dənə trapesiya çəksək. Bu trapesiyanın iki bucağının tənböləni. Tənbölən dediği için alfa, alfa. Z anlayışına göre burada alfadır. Ve oturacakları da 7 ve 28'dir. Onda burada olur 7. Trapesiyanın perimetrini tapın. Bir dənə məchul olan burada. Bu tərəf məlum deyilmiş olur. Bura alfa, alfa bu bucaqda olur beta. Düzdür. İndi burada əmələ gələn bu üç bucaq bərabər yanlı üç bucaqdır. Bu üç bucaq. Buna oxşar olan bu üç bucaqda mütləq bərabər yanlı olmalıdır. Amma mən hansı bucağa alfa deyə bilərəm? Yəni bu bucağa alfa deyəsəm olmaz. Bu bucağa alfa desəm, bu bucağa alfa desəm. Onda bura 2 alfa olar. Burada 2 alfa olar. Bunlar olmaz. Trapesiyanın biri iti, biri kör bucağıdır. Onda məcbur bu bucağa alfa deyib, bura beta deyəcəm. Bu bucağa alfa deyib, bu bucağa beta deyəcəm. Və deyəcəm ki, bu hissə x-dırsa, bu hissə də x-dir. Və artıq bizə x-i tapmaq lazımdır da, oxşarlıqdan istifadə edəcəm. Ki bu x'i tapaq, x tapısın.
Bizim burada betanın karşısında duran x'in, keçəcəm burada betanın karşısında duran 28'e nispeti beraberdir. Burada alfanın karşısında duran 7'nin, burada alfanın karşısında duran x'e nispeti. Buradan da x'in kvadratı 28 vur 7. Bu da 196. X beraberdir 14'e. X 14, bu taraf 14 oldu. Perimetre ne olur onda? 7, 7, 14. Bu da 14, 28. Bir de aşağıdaki 28, 56. Biz baba bu şəkillə bağlı dünən danışmış, dünən və yaxud da ki bir neçə gün bundan qabaq işlədiyimiz sınavlarda belə bir sual var idi. Bu bucaqların bərabərliyində. Bura x idi, bura a idi, bura b idi. Hatta demiştik ki x'in kvadratı beraberdir a vurulsun b düsturu. Bu oxşarlıqdan gəlib çıxan bir düstur idi. Növbəti 80-ci sual. 80-ci sualda ümumi sahəni düsturu ilə verilən düzbucaqlı formasında S1 bu sahə çıxılır və belə bir düzbucaqlı alınır. Şəkildə verilənlərə əsasən qalan hissənin n-ini tap, x ilə ifadə elə, yəni x-in hansı ən kiçik tam qiymətində məsələnin həlli var. Ümumi sahədən, yəni x kubu plus 2x kvadratı plus 8x plus 16-dan çıxacam bu sahəni, çıx x kubu, çıx x kvadratı, çıx 12x, çıx 12. X kubundan x kubunu çıxanda islah. 2x kvadratından x kvadratını çıxsam x kvadratı. 8x'dən 12x'i çıxanda 4x. 16'dan da 12 çıxanda müsbət 4. Deməli, buranın sahəsinə S3 desəm, S3 buna bərabər olar. Və bunu x minus 2'nin kvadratı yaza bilərəm. Düzbucağlının bu tərəfi x minus 2'dirsə, bu tərəfi də x minus 2'dir. Düzdür? Onda m'i tapanda ümumi sahəni x minus 2'nin kvadratını bölərəm x minus 2'ye. Ne olar? X minus 2. Deməli, m bərabər x minus 2. Bu 1. Bir de bir söz deyir. M'in hansı en kiçik tam qiymetinden misalın həlli var? 3. Bəli. X bərabərdir 3. Çünkü x 2 olsa, bu tərəf nə qədər olar? 0. Düzcanın tərəfi 0 olmaz axı. Ona görə. Və 81-ci sual. Sonuncu sualımız şu olar. Çevrənin tənliyinə getmək. Yazacaqsa çevrənin tənliyinə getmək üçün bax birinci yazırdıq. X'in kvadratı üstə gəl. Buradakı bu x'i yazıram. Üstə gəl. X'in əmsal nə idisə bölürdüm 2'ye kvadratı yükseldirdim. 1'dir. Bölürdüm 2'ye. 2'də 1 kvadratı 4'də 1. Burada y kvadratı çıxılsın 5y. Y'in əmsal nədir? 5. Bölürdüm 2'ye. 5 bölü 2 kvadratı 4'də 25. Sola nə əlavə eləmişsən? 4'də 26. Yəni 4'də 26 nədir uşaqlar? 26 böl 4. Baba bu ikisi. Bu 13 bölü 2 6 onda 5. Onda bərabərin sağına da, yəni 29,5'in üzərinə də o 6 onda 5'i gələcək. Sol x plus 2'də 1'in kvadratı, y minus 2'də 5'in kvadratı bərabərdir 36. Mərkəzi nöqtənin koordinatları mənfi 2'də 1, 2'də 5. Burada duran r kvadratı idi. Onlar radiusun özü 6'dır. İndi deyir ki, həmin çevrənin daxilinə kvadrat çəkilmişdir. Çevrənin daxilinə bir kvadrat çəkilir. Kvadratın sayısını soruşur. Bildiyimiz kimi bu kvadratın diagonalı idi və yaxud da ki, çevrənin diametri idi. Radius 6 ise bu 12'dir. Kvadratın sahəsinə d kvadratı bölü 2 düsturu deyə bilərəm. Yəni 12'nin kvadratı bölü 2. 144'ün yarısı. 72. Və yaxud bura x deyək, burada x deyək. Diagonal olsun x kök 2. Buradan x'i tapsam 12 böl kök 2 olar. Sahə də x'in kvadratı, yəni 12 böl kök 2'nin kvadratı. Bu yenə də 72 verəcək. Bu da hər birində 72 aldım. Sağ olun.